Qubad İbadoğlu bir təşəbbüs qaldırmışdı ki, biz yarın prezidentə müraciət eləyək, prezident Tovuq Yaqublunu əf eləsin, bu, dayansın bu proses, bu adamın həyatı xilas olsun. Sizcə o bəyanata kim imza atmaqdan imtina eləyib, Tovuq prezidentə müraciət eləyək ki, Tovuq Yaqublunu azadlığa buraxsın? Musavat və AXCP. Mənə də dedilər, mən də dedim ki, çox maraqlıdır. Bu Tovuq Yaqublu Milli Şuranın üzvüdür. Və Musavatın üzvüdür. Əgər Musavat Partiyası və Milli Şura bu adamın azad olunması ilə bağlı sənədə qol çəkmirsə, mən buna özüm qol çəkmirəm, amma müstəqil şəkildə partiyamız adına bəyanat verəcəyik. Dünən, bugün bu bəyanatı yaymışıq.